Salam, hoş gördük. Mənim adım Rüstəmdir. Mən 3 ildir fermer təsərrüfatına məşğulam. Bugün sizə danışmaq istədiyim mövzu bu gördüyünüz yonca sahəsi ilə bağlıdır. Sınaq üçün əkilən 20 sot yerdir. Yüksək məhsuldarlığın əldə edilməsi üçün hansı agrotexniki qulluqlardır, agrokimyəvi qulluqlardır onlar edilməlidir? O haqda məlumat verəcəm. Birinci qayda əsas olaraq toxum düzgün seçilməlidir. Azərbaycanda bir çox keyfiyyət toxumlar mövcuddur, hibrid sortlar və yerli sort toxumlar. Burada əkilib deyil, Fransa istehsalı Raxel L6601 sort, hibrid sortu. Və bu sort gördüyünüz 20 sort yerdə hər biçində demək olar ki 55-60 pres verir. Bu da hektar hesabına 275 və 300 pres eləyir. Dəmiyə şəraitində əkilmişdir və suvarılan yer olmuş olsaydı daha çox məhsuldarlıq əldə olunardı. Bunu necə, başlanıcı necə elədik? Birinci olaraq, məlum məsələdir ki, yonca fosforu sevən bitkidir. Onun meyvəsi olmadığından kaliumu da elə çox tələbatı olmur. Azotu həm havadan alır, həm də ona verilən kimyəvi gübrələmə ilə də təmin eləyə bilir. Sulfa amofos və ya amofos gübrəsi ilə daha çox səpilir. Və digər qulluq isə yarpaqdan edilir. Həmçinin yoncanın inkişafında çətinlik törədən bitkilər, alaq otlar vardır. Hansı bunların ən təhlükəlisi sarmaşıqdır. Bunu elmi adı kuskutadır və gördüyünüz kimi bu sahədə alaqlar, alaq otları və həmçinin kuskuta da yoxdur. Ona qarşı da Rusiyanın August şirkətinə məxsus olan Paradox adlı herbisid çiləməsi aparılır. Hektara 400 qramla çilənir və onun çiləməsi yonca biçinindən 1-2 gün sonra yonca yığılaraq aparılmalıdır. Ona görə ki yoncanın altında sarı sarmaşıq və ya digər alaqlar qalaraq çiləmə əsasında yarpağa alaq, yəni dərmanı herbisid dəymədiyi üçün alaqlar məhv edilmir. Və biçin sonrası da sarı sarmaşığın kəsiyi olduğu üçün həmin kəsiyi olan yerə dərman toxunduqda daxilə qəbul edərək sarı sarmaşıq və məhv olur. Sarı sarmaşığın özünün də bir çox növləri mövcuddur Azərbaycanda. Əslən Amerika yəni mənşəsi Amerikadır, yəni Amerikadan yaranıb və hal-hazırda Rusiya və Azərbaycan bölgələrində də geniş şəkildə yayılmışdır. Və sarı sarmaşıq öz köklərindən, yəni toxumdan çoxalır, öz köklərindən boy artdıqdan sonra, bitkiyə sarmaşdıqdan sonra kök hissəsi quruyur və başlayır bitkinin özündən qidalanmağa. Əlverişli hava şəraiti olduqda daha böyük yerləri zəbt eləyə bilir. Buna görə də ona düzgün qulluq edilməlidir. Həmçinin suvarılan yerlər olduqda daha yaxşı məhsuldarlıq əldə edilə bilər və əgər kimsə öz sahəsində yonca səpmək istəyirsə, yonca ilə bağlı agrokimyəvi qulluqlar eləmək istəyirsə, Aqrar TV vasitəsilə yayımlanan aşağıda qeyd olan nömrənə əlaqə yaradaraq biz ona köməkli göstərə bilərik. Həmin fermer və ya sahibkarlara köməkli göstərə bilərik.